Yevlaxda vətən müharibəsi şəhidlərinə həsr olunmuş Zəfər fədailəri kitabının təqdimat mərasimi keçirildi. Tədbir iştirakçıları əvvəlcə şəhidlər xiyabanını ziyarət edərək şəhidlərin xatirəsini andılar. Daha sonra Heydər Əliyev sarayında davam etdirilən tədbir dövlət himninin səsləndirilməsi ilə başlandı. Torpaqlarımızın azadlığı uğrunda canından keçən şəhidlərin əziz xatirəsi bir dəqiqəlik sükutla yad edildi. Tədbirdə çıxış edən Yevlax rayon icra hakimiyyətinin başçısı Anar Tağıyev müzəffər ordumuzun düşmən üzərində tarixi qələbəsini xatırladaraq, vətən müharibəsində şücaət göstərən şəhidlərin qəhrəmanlıqlarından danışdı və onların xatirəsinin əbədi olaraq xalqımızın qəlbində yaşayacağını bildirdi. Rayon icra hakimiyyətinin başçısı tarix yazan qəhrəmanların şərəfli ömür yolunun yazılı olaraq tarixə həkk edilməsinin vacibliyini vurguladı. Bu kitab yiğidlərimizin ruhuna bütün Yevlaxlıların etiramıdır. Bütün şəhidlərimizin, Yevlax şəhidlərinin də adlarını daim yaddaşlarda saxlayacaq, onlar gələcək nəsillər üçün nümunə olacaqlar. Bizim borcumuz da bu qəhrəmanlıqları yazılı tarixə çevirməkdir. Yevlax şəhər icra hakimiyyətinin nəşri olan Zəfər fədailəri, Yevlax şəhidləri kitabı bu məqsədlə yazılıb, Müzəffər Ali Başkomandanımızın, Cənab İlham Əliyevin dəmir yumruğu ilə Azərbaycan ordusu düşmənin belini qırdı, şəhidlərimizin intiqamı alındı. Artıq bütün şəhidlərimizin ruhu bugün çox rahatdır. Kitabın təqdimat mərasimində iştirak edən şəhid ailələri, qazilər, millət vəkili çıxış edərək şəhidlərin qəhrəmanlıq yolunu işıqlandıran nəşrin ərsəyə gəlməsini yüksək qiymətləndirdilər. Yevlax şəhidlərinin ruhuna hörmət əlaməti olaraq böyük bir əziyyət çəkildi. Kitab tərtib olundu, bir kitabla da biz tanışıq. Bu kitabın tərtib olunmasında, ərsiyə gəlməsində əziyyət çəkən bütün adamlarına şəhidlərin valideynləri adından təşəkkür edirəm və onlara can sağlığı arz edirəm. Bizim şəhidlərimiz tarix yazdı. Biz onlarla qürur duyuruq. Qarabağ Azərbaycandır. Qeyd edək ki, vətən müharibəsində Yevlax rayonu üzrə 65 nəfər şəhid olub, 193 nəfər isə yaralanıb.